Salam, mən Əliyeva Aynur, Ucar rayonu Qaziantep 2 nömrəli tam orta məktəbin Azərbaycan dili və ədəbiyyat müəllimi. Ümid edirəm ki, çəkdiyim video çaqlar dövlət qulluğuna hazırlaşan və müəllimlərin işə qəbulu üzrə hazırlaşan müdavimlər üçün böyük dəstək olacaq. Bugünkü mövzumuz leksikologiya bəhsidir. Məlumunuz olsun ki, dilin əsas vahidi sözlərdir. Sözlər birləşərək dilin lüğət tərkibini əmələ gətirir. Dilin lüğət tərkibini öyrənən elm sahəsi isə leksikologiya adlanır. Leksikologiya sözü Yunan mənşəli sözlərdən götürülüb, lekos söz, logia təlim deməkdir. Yəni söz haqqında təlim deməkdir. Dilimizi təşkil edən sözlərin iki mənası var: leksik və qrammatik. Sözlərin taşıdığı ilkin məna, yəni ilkin yada düşən mənası onun leksik mənasıdır. Məsələn, maya sözünü götürək. Maya sözü maya xəmiri qıcqıtmaq üçün lazım olan maddə və yaxud da ikinci mənası dişi dəvəyə maya deyilir. Biz sözün leksik mənasını müəyyən etdik. Bununla yanaşı, eyni zamanda dilimizdə işlənən sözlərin həm də qrammatik mənası var. Sözlərin qrammatik mənası deyəndə ilk olaraq onun hansı suala cavab verməsi və hansı nitkisiyası olması nəzərdə tutulur. Əgər nitkisiyası olaraq isimdirsə, onun hallarına baxmaq lazımdır. Cümlə özü olmasına baxmaq lazımdır. Əgər tapdığımız söz digər nitkisiyasıdırsə, həmin nitkisiyasının qrammatik xüsusiyyətlərinə diqqət yetirmək lazımdır. Dilimizdə işlənən bütün sözlərin leksik mənası yoxdur. Dilimizdə işlənən əsas nitkisiyələrinin həm leksik, həm də qrammatik mənası var. Köməkçi nitkisiyələrinin isə yalnız qrammatik mənası var. Məsələn, üçün, ilə, və bunlar axı heç bir məna kəsb etmir. Ona görə də köməkçi nitkisiyələrinin yalnız qrammatik mənası olur. Ümumiləşdirsək, deyə bilərik ki, dilimizdə işlənən bütün sözlərin qrammatik mənası var. Dilimizdə işlənən bütün sözlərin leksik mənası yoxdur. Dilimizdə işlənən əsas nitkisiyələrinin həm leksik, həm qrammatik mənası var. Dilimizdə işlənən köməkçi nitkisiyələrinin yalnız qrammatik mənası var. Sözlərin leksik mənasını müəyyən etmək üçün müəyyən yollardan istifadə edir. Bunlardan birincisi ona yaxın mənalı söz tapmaqla. Məsələn, çiçək sözünü verin. Çiçək sözünə yaxın mənalı söz gül sözüdür. Əgər biz bunu tapa biliriksə, deməli, çiçək sözünün leksik mənasını vermək daha asan olur. Və yaxud da ikinci yolumuz həmin sözün antonimini tapmaq. Müəyyən sözün antonimini tapmaq. Yəni, verilən sözün antonimini tapmaq onun leksik mənasını tapmağa bizə yaxınlaşdırır. Əgər verilən sözlər düzəltmə və mürəkkəbdirsə, bu zaman diqqətli olmaq lazımdır. Düzəltmə və mürəkkəb sözlərin leksik təhlili zamanı həmin sözlər hissələrə bölünərək leksik təhlil olunur. Məsələn, bəstəboy sözü. Bəstəboy sözünün mənasını açmaq üçün ilk olaraq bəstə və boy sözlərinin ayrı-ayrılıqda leksik mənasını müəyyən etmək lazımdır ki, bəstəboy sözünün nə anlamda işləndiyini müəyyən edək. Bəstə sözü fars dilindən alınma sözdür, kiçik mənasındadır. Boy sözü isə ölçü mənasını bildirir. Yəni, kiçik ölçülü, kiçik boylu. Biz kiçik bəstəboy sözünün, kiçik boylu bəstəboy sözünün leksik mənasını müəyyən etdik. Sözlərin həqiqi və məcazi mənası. Əgər bir sözün leksik mənası varsa, o həqiqi mənada işlənir. Məsələn, sözün belə deyək ki, tərifi belə deyək ki, sözün ilkin yada düşən mənası, yəni onun leksik mənası sözün həqiqi mənasıdır. Sözün sonradan qazandığı törəmə məna isə onun məcazi mənasıdır. Məsələn, belə deyək ki, bizə bir söz verilir. Şirin sözü. Şirin sözünə baxaq. Həqiqi mənada şirin nə ola bilər? Şirin çörək ola bilər, şirin çay ola bilər, söz şirin çörək ola bilər, doğrudan da çörək şirin ola bilər, çay şirin çay ola bilər. Lakin bunu məcaziləşdirsək, biz belə deyək də, loru dildə desəm, yalancı məna çıxardıq. Şirin söz,
Axı şirin söz deyəndə sözün keyfiyyətinə baxmamışıq, dadına baxmamışıq ki, söz şirindir, acıdır. Acı söz eyni zamanda acı söz və yaxud da ki, soyuq müharibə. Təbii ki, müharibənin temperaturu olmaz. Müharibə. Bu tipli birləşmələr, bu tipli sözlər məcazi mənalı ifadələr hesab olunur. Məcazi mənalı ifadələrdən daha çox istifadə olunur bədii üslubda. Elə ifadələrimiz var ki, eyni anda həm həqiqi mənanı, həm də məcazi mənanı ifadə edə bilər. Məsələn, ağır adam sözü. Ağır adam həm çəki mənasında, həm də ağır xasiyyət mənasında. Məsələn, kimsə görəndə deyirsən ki, ağır adamdır. Yəni, xasiyyətinə görə ağırdır. Və yaxud da ki, çəkisinə görə ağır adam. Məsələn, kök dolu adamlara ağır adam deyə bilərik. Gördük ki, bir birləşmə həm məcazi mənanı ifadə etdi, həm də həqiqi mənanı ifadə etdi. Dilimizdə işlənən bütün sözlərin məcazi mənası yoxdur. Dilimizdə işlənən əsas nitqlərinin həqiqi mənası var. Frazoloji birləşmələrin hamısının tərkibində məcazilik var. Lakin bütün məcazi mənalı ifadələr frazoloji birləşmələr hesab olunmur. Məsələn, bir dənə frazoloji birləşmə göstərim sizə. Tutaq ki, bir gözdən pərdə asma və yaxud da ki, gözü götürməmək, gözü su içməmək. Bu tipli frazoloji birləşmələrdən gözdən pərdə asmaq. Təbii ki, bu birləşmə frazologiyadır, yəni tərkibində məcazilik var. Amma deyirik ki, yeni bir ifadə yazacağım bura. Külək yatdı. Əslində külək yatdı, yatmaq insana məxsusdur. Külək yatdı ifadəsi məcazi mənalı ifadədir, ancaq frazoloji birləşmə deyil. Ona görə ümumiləşdirib deyirik ki, bütün frazoloji birləşmələrin tərkibində məcazilik var. Gözdən pərdə asmaq, gözü götürməmək, gözünün üstündə qaşın var demək, bu tipli birləşmələrin hamısında məcazilik var. Ancaq külək yatdı, təbiət oyandı, bunların tərkibində məcazilik olsa da frazoloji birləşmələr hesab olunmur. Əgər bir söz məcazi məna hesab olunursa, kəsb edirsə, bir söz məcazi məna kəsb edirsə, həmin söz çox mənalı söz hesab olunur. Gələk ifadə etdiyim çox mənalı sözlərə. Dilimizdə işlənən sözlər tək mənalı və çox mənalı ola bilər. Əgər sözün bir leksik mənası varsa, bu tək mənalı söz hesab olunur. Məsələn, çörək, su. Əgər sözün bir neçə leksik mənası varsa və həmin sözü məcaziləşdirə biliriksə, həmin söz çox mənalı söz hesab olunur. Məsələn, keçmək. Keçmək sözü məcazi mənada işlənə bilər. Könlündən keçmək. Əsas mənası yoldan keçmək. Məsələn, fikrindən keçmək. Baxırıq, birinci həm məna, dominant məna, yəni üstünlük təşkil edən məna həqiqi mənadır. Sonrakı mənalar isə məcazi mənalıdır. Deməli, əgər bir söz leksik cəhətdən, bir söz məcazi mənaya düşə bilirsə, məcazi məna ifadə edə bilirsə, həmin söz çox mənalı söz hesab oluna bilər. Dilimizdə işlənən çox mənalı sözlər demək olar ki, nitq hissələrinin hamısında rast gəlinir, ancaq əsasən isim, fel, sifətlərdən daha çox təsadüf olunur. Çox, məsələn, qızıl sözünü götürək çox mənalı eləyək. Təbii ki, qızıl sözü məcaziləşə bilər. Qızıl söz, qızıl xasiyyət. Deməli, qızıl sözü çox mənalı kimi işlənə bilər. Əgər bir sözün bir dənə də olmuş olsa, məcazi mənası varsa, həmin söz çox mənalı söz hesab olunur. Çox mənalı sözlərin xarakteri xüsusiyyətlərindən biri odur ki, məsələn, kitabda oxuyanda belə bir cümləyə rast gələcəksiniz ki, çox mənalı sözlərdə məna yaxınlığı olur, əsas mənadan uzaqlaşmır. Bu nə deməkdir? Bir də qeyd edeyim ki, əziz müdavimlər, əziz dinləyicilər, çox mənalı sözlər daha çox insanın bədən üzvləri ilə bağlı olur. Qol, baş, ayaq. Qol sözünə baxaq, qol sözü çox mənalı hesab olunur. Niyə? Gəlin baxaq, qol sözünün əsas mənası nədir? İnsanın qolu. İnsanın qolu.
Bu əsas mənadır. Deməli, ifadə etdi ki, çox mənalı sözlər əsas mənadan uzaqlaşmır. Bu o deməkdir ki, qol söz insanın qolu. Yeni bir ifadə yazacağım. Çayın qolu. Digər bir ifadə yazacağım. Ağacın qolu. Birinci mənada həqiqidir, ikinci mənada, ikinci, üçüncü mənada məcazi mənadadır. Ancaq məna əsas mənadan uzaqlaşmamaq termini nədir? Əsas mənadan uzaqlaşmamaq nədir? İnsanın qolu deyəndə, yəni bədən üzvümüz, bədəndən ayrılan bir hissə nəzərdə tutulursa, çayda da eyni ilə eyni şey tutulur, ağacda da eyni ilə eyni şey tutulur. Belə deyək ki, loru dildə bənzədilir. Və yaxud da ki, ayaq sözü çox mənalıdır. Gəlin baxaq. Ayaq, insanın ayağı, sonra stolun ayağı və yaxud da bir de baxırıq kəndin ayağı. Baxın, kəndin ayağı, yəni ayaq insanda hansı hissədir? Aşağı hissəmizdir. Stolda hansı hissədir? O da aşağı hissə, dirək hissəmizdir. Kənddə hansıdır? Kəndin aşağısı deyəndə təbii ki, kəndin aşağısı hissəsini nəzərdə tuturuq. Qeyd edin ki, çox mənalı sözlərdə, bədii üslubda daha çox istifadə olunan sözlər sırasında verilə bilər. Bugünkü dərsimiz bu qədər. Gələn dəfəki dərslərdə ümid edirəm ki, izləyicimi çoxalacaq.